Milli məclisin yapdan olan deputatı Kamal Cəfərov yüksək vəzifəyə təyin ediləcək. Bu barədə Günün Səsi İnfo-ya məlumatlı mənbədən daxil olan xəbərdə deyilir. Məlumata görə Kamal Cəfərov Prezident Administrasiyasında şöbə müdiri təyin olunacaq. Kəmal Cəfərov 89-cu il 15 dekabr tarixində Bakı şəhərində anadan olub. Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin bakalavr pilləsini, Böyük Britaniyanın London Kral Kollecində Beynəlxalq Vergi Hüququ üzrə magistr pilləsinə yiyələnib. Deputatlıq fəaliyyətinə qədər Kəmal Cəfərov korrupsiya qarşı mübarizə üzrə komissiyanın katibi vəzifəsində çalışıb.